Show biznesin sülh kraliçası Roza Zərgərli Şəbnəm və Vəfanı barışdırdı. Sizi barışdırım, söhbəti bağlayın. Mən biabır olanda, aşkım, ona nə olacaq, əllə nə keçəcək? Baxın. Sözə getmək var, bunu etməsin. Ucuz mucuz adamlardı, dımbıl dımbıl adamlardı. Baltaları bastırmaq vaxtı gəlibdi. Qarşı tərəfdə buna yol verməlidir. Vəfa Şərifova barışır, yoxsa yox? Roza xanım, əgər mənə zəng vurubsa, mən bunu sizə söz verirəm. Sizin inciliyiniz tam olaraq bitdi mi? Yəni, Vəfa Şərifova ilə barışıq əldə olundu mu? Çalışarıq, bu şeylər yaranmaz birdən. Bitdi mi hər şey? Bitsin, zaten bitti. Öpürəm sən, aşkım. Ders nə oldu? Hələ maz deyən səni duya toxudacam ondan. Özüm də çəkəcəm, sponsorluq edəcəm. Ortada kimsə quyruq buluyor və quyruq bulayanları qızların arasını vurur. İnanmıram ki, bu komandalar arası bir qırğın olsun. Bu fanatlar lazım olmayan insanlar köyünü söhbətəri təzənin. Mən Şəbişə də, Vəfuşma da ikisinə deyirəm, qızlar, boş verin, ikiniz də yaxşı sənətçisiniz. Bir dənə yadınıza salın ki, həyat çox qısadır. Pandemiya vaxtında düşmən düşmənlə öpüşməkdən, görüşməkdən ötəri can verirdi ki, cəhənnəm düşmənim qabağıma keçsin. Amma bir insan hərarəti dəysin, insan sevgisi dəysin. Gəlin o yaxın keçmişi unutmayaq, mehriban olun. Ucuz mucuz adamlardı, dımbıl dımbıl adamlardı. Ortada söz gəzdilər və bir-birinə, belə deyim, komandalar arası davalar edirlər. Boş şeydir. Vallahi billahi sponsorluğunuzu özüm eləm. Gəl, düz sizin ehtiyacınız yoxdur mənim pulma, onu eləyərəm. Qədər rejissorluğunu özüm eləm. Gəlin siz ikiniz bir dənə duet yazdıraq. Klipi də Roza Zərgərli çəkəcək. Hə, çəkərəm, heç bir problem yoxdur. Hətta deyərəm, bir iki dənə qızlarımız var, onlar da sponsorluq eləyər. Dünya çapına çıxarlar. İkisi də doğrudan yaxşı qızdır. Bu dəqiqə onların adlarını çox adam çəkməkdən özünü gündəmə salır amma. Vallahi billahi. Vaxt var idi ki, qəbul etmədiyiniz insanlara indi müəllimə, xanım deyə müraciət edirsiniz. Nə oldu? Dərs nə oldu? Bəlkə bir zəng çalaq onlara, barışıqa səsləyəsiz. Çal görürüm, ay Allah. Məni görürüm. Zəhmət olmasa Roza xanımın telefonunu. Zəhmət olmasa gətirin. Biz inanırıq ki, onlar Roza xanımın sözlərindən sonra, zəngindən sonra barışacaqlar. Mən bu günlərim, o indi ayrıbı çəkilməni uşaqlardan təsadüfən gündəm-gündəm suallar verdilər. Təsadüfən də sualın biri sizdən gəldi. Sən də, sənin də necə istədiyimi bilirsən, danışığımdan, ümumiyyətlə hər şeydən. Şəbişi də çox istəyirəm. Gəlin, daşa ətəyinizdən ataq, sizi barışdırım, söhbəti bağlayın. Onları selektora qoyum. Gözlə. Hə, indi selektordadır. Onsuz da barışlıq üçün addım atmışdım. Amma arxadan hər dəfə nələrsə dönür, belə şeylər baş verir. Baxın, mən orada paylaşmışam da arxadan nələr deyir, nələr danışır. İndi bax, mən sənə... Köhnə videoda, o səs köhnəsə. İndi çoxdur ki, mən onların heç birini paylaşmamışdım. Vəfuş, bax, ürəyim. İnan mənə ki, sizin ikinizin arasında sorun yoxdur, sizin komandaların arasında sorun yoxdur. Boş-boş arada sizin... Əsəbinizi oynadıb özlərini PR qazanmaq üçün olan insanlardır. Mənə inan. Mənə nəsə, kimsə nəsə desə, mən o sözlərin haradasa bir 50% inanadır, 50% inanmıram. Amma öz səslərini göndərəndə, öz yazılarını göndərəndə, bunları paylaşım, Vəfanı biabır eləyim fanlarına deyib. Sonra axı video var idi. Bir dənə də video var idi axı ki, özü dedi ki, Vəfa bəs bu köhnə səsli, köhnədən olubdu. Gözəm, kiməsə sərgələyir. Yəni, köhnə də olsa mənə deyil, deyək ki, lab köhnədir, köhnəni atıblar, mənə deyilir də bu söz. Mənim, çünki videom orada var, altından yazı var, altına da mənə deyilir də, yəni bu sözlər mənə deyilir. Mən biabır olanda, ona nə olacaq, əlinə nə keçəcək? Baxın, sənə bir dənə söz deyim, karvan gedəndə çox şeylər baş verir. Amma dəvə neyinir? Susaraqdan keçir. Düzdür, aşkım. Ona görə məncə, nə qədər kərvan, ağıllı kərvan olsa, dəvə nə qədər baxalı, samballı dəvə olsa, o saraqdan gedər. Mən düşünürəm, bu daşın... Roza xanım, siz mənim üçün çox dəyərlisiniz, çox əzizsiniz. Valla, sizi dünyalar qədər çox istəyirəm. Öl desəz, ölərəm. Nə desəz, mən sizin hər bir söz bizə qulluğunuzda bilirsiniz özünüz. Mən sənə sadəcə deyə bilərəm ki, yarat, gözəl mahnılar elə, sənin yaradıcılığında Hər şeyində bir kənara gözəl ana olmağın və gözəl mədəni xanım olmağın mənim hər zaman
ürəyimdədir, canımdadır. Bunu öz efirimdən də görmürsən belədir. Bu şeyinə görə, bu addımına görə, hörmət və görə təşəkkür edirəm. Şəbişdən də ayrılıqda danışacağım. Mənim qızlarıma bu şey yaraşmır. Hələmaz deyən səni duyət oxudacağım ondan. Özüm də çəkəcəm, sponsorluq eləyəcəm. Sevirəm səni. Həmişə toyda, ruzun bol olsun, aşıqım. Barışır mı Vəfa Şərifova? Vəfa Şərifova barışır yoxsa yox? Gör nə deyir o? Barışırsınız Vəfa xanım yoxsa yox? Mən tərəfdən bundan sonra niyə qaçıb heç bir addım görməyəcəksiniz? Roza xanım əgər mənə zəng vurubsa, mən bunu sizə söz verirəm. Mənim ömrüm, günüm səni sevirəm. Şəbinəm xanım da heç vaxt negativ eləməyəcək, buna da mən sənə söz verirəm. Can, inşallah ki olur. Öpürəm qızlar. Sağ ol canım. İndi isə Şəbnəm tozu soyudu. Ay Allah, Şəbnəm bax, Allah hamd olsun, bax, bax. Yəsə setdə yoxdur, bəlkə Bakıda deyil. Yox, Bakıda olmalıdır. Bəlkə onu partikidə eləyər, öldü mən, əsıldım o. Elə indi işi istis təhlil eləmək lazımdır, qalma-qalın günündə. Görün, qalma-qalın günündə. Baxın, görün, əla... Necə? Yo, cümələrəm mən istəmək. Şəbinəmdən intervyu götürərsən, o da sənə deyəcək ki, biz Roza xanım dedik, tutardıq biz. Biz istəyirik ki, bu məsələ bugün həll olunsun və biz Roza Zərgərlinin gücünə inanırıq. Şəbinəmdən ayrı hansı nömrəsi var məndə şəxsində yəni. Nəhayət, tapdıq. Şəbinə, necəsin ürəyim? Selektora qoyurum, yaxşı, sağ ol, ürəyim. Selektora qoyurum izninlə, belə şok terapiya eləyəcəm, səbəbə ki, sualım var. Deməli, Ayrıbın maqazinidir, uşaqlar mənə burada tutublar. Səndən öncə bir prosedur etmişəm, baca. Səndən öncə, deməli, bir gün İnstagram açırıq, bir günü sizin xəbərlər, sizin xəbərlər. Bunlar da heç mənə Şəbnəm haqqında sual verən olmayıblar, nə də Vəfa xanım haqqında sual verən olmayıbdır. Amma verdilər. Sonra işte mən də deyirəm ki, hər ikisi, indi biri daha sonradan gəlir sənədi, amma Şəbinəmin sənədini çoxdan da izləyirəm. İnşallah bundan öncə də nə danışmışam, sücətdə izləyərsən, görərsən. İndən deyib səni, belə şey eləmirəm də, sən bilirsən, mənim sənə qarşı münasibətim. Ay, bəlkə hürmətimiz var bebəmizdə. Hər halda mən düşünürəm ki, bu baltaları bastırmaq vaxtı gəlibdir, bu söhbəti bağlamaq vaxtı gəlibdir. Sən elə bir xanımsan, yancı vəfiyyə də dedim ki, bu sizin öz işiniz deyil, sizin komandaların işi deyil. Bu lazım olmayan fanat adlandırmayaq da, fanat tipində olan insanların ara çaxnaşdırılmasıdır. Analiz edəndə gördüm ki, bu sizin işiniz deyil. Bunu qəsdən sizin sənətinizi yarı yolda qoymaq üçün, sizin reklamınızda reytinginizin biraz səviyyəsiz tərəfi dartmaq üçün olunan addımlardır. Və bu sizinkinizə də heç yaraşmır. Çünki sənin sənətin buna da yol verməmək lazımdır. Bəli. Qarşı tərəf də buna yol verməməlidir. Mən də əsəbləşib bunlara yol verilməməlidir əslində. Düzdür, bacı, bax. Vəfa ilə bundan öncə danışdım, səndən öncə o yaşçı balacı olduğuna görə birinci onunla danışdım. Sonra keçdim, ağır artilleriyə də bildirdim, yerlərmə keçdim. O dedi ki, Roz xanım, sizi dedisə bu zamandan sonra bir daha elə hal təkrarlanmayacaq. Kimlə nə desə, xanımın adından reaksiya verməyəcəm. Ən önəmlisi də budur ki... Məncə də ən gözəli odur, ən gözəli. Çünki mən sizə yaxşı mənada, bacı, məsləhətim odur. Bax, mənim, bilirsən ki, 24 ildir fəaliyyətim var. Kim nə deyirsə, inan ki, araşdırım, sonra maqazində cavabını verəm, yaxud da satsala sonra qoyuram. Sizə ən yaxşı. İndən sonra söz deyən olur, birbaşa özümə yığın. Çalışarıq, bu şeylər yaranmaz birdə. Aparıcı dostlarımızda da günah çoxdur. Var, o məqam da var. Bu yaxından demişdim, onu da görmüşdüm. Baxmayaraq ki, üslubun başqa üslubdur. İndi seçmişsən, olsun, mən də 6-8 ritmində oxuyan xalq ifaçısı deyiləm, mən pop estradayım, amma onu da oxuyuram. Çünki ehtiyac var, ona lazımdır. Əlbəttə, yaxşı ifaçı hər şey oxuya bilər. Amma sən klasik ifaçıların çoxsuna fora verən bir xanımsan. Bunu da mən ilk dəfə subut elədim hər kəs üçün. Vəfa xanım da pis qız deyil, Vəfa xanım da doğrudan da sənətinə dəyər verəndir. Ümumiyyətlə, mən sizə fikirləşirəm, bacı, ikinizə bir dənə duet yazdırım, sponsorluğunu eləyim, gedək xaricdə çəkdən gəlmək. Yolunu açıq eləsin. İşində, yolunda açıq eləsin, amma məncə, bilsiz, yaraşmaz. Sözsüz. Yaraşmaz, yəni. Bax, mən sizə bir dənə söz deyim, xanım xatınlıqla, yəni sən belə deyək də,
Mənim gözüm qabağında neçədir illərdir varsan və təsadüfən tanış olduq, amma zaman, bayağı zaman var ki, biz dostluq edirik. Mən sizə hər zaman çox istəmişəm, qarşılıqlıdır. Qarşılıqlıdır. Hər zaman kübarlığın qoruduğun kimi də davam elə. Mən efirdə dünən də dedim ki, şəkili çıxandakı xanımla bağlı nə deyə bilərsiniz, Vəfa ilə bağlı dedim, heç nə deyə bilmərəm, hər şey öz yerində, mən başqa heç nə deyə bilmərəm. Bir onu deyə bilərəm ki, sözə getmək var, bunu etməsin, başqa heç nə demirəm. Artıq bunlar da olmayacaq, nə deyəcəkdin, de qızlar qutardı. Şəbnə xanım, axşamınız xeyir, deməli bir sualımız var. Sizin inciliyiniz tam olaraq bitdi mi, yəni Vəfa Şərifova ilə barışıq əldə olundu mu? Bu söz söhbət nəyə lazımdır? Yəni orada elə böyük bir şey yoxdur. Sadəcə mən mənə dayanmadan Vəfanın danışdığı videosunu o mənə qorxdu gəlmədi. Ona dayanmadan mənə atılanda fanatlar tərəfindən. Mən də dedim ki, bunu mənə atdığınıza bu belə deyirsə mənim də danışığımı birləşdirin. Mən də orada rəy bildirmişəm də həmin verilişdə. Bu duel mənə təklif olunmayıb. Vəfa deyib eşitmişəm, mənə o barədə təklif zəng gəlməyib. Ürəyim, bitti mi? Bitti mi hər şey? Zaten bitti. Öpürəm sən aşkım. Uşağın üzrünü öpərsən. Çox sağ ol. Davay. Öpürəm sizi, çox sağ ol. O zaten özüm Ürəyim üzüldü tamamen. Rahatlaşdın mı? Elə rahat ol. Ona göre de kızlar sağ olsunlar, hürmetleri sonsuz olsun her zaman. Bak bunu deyelim bundan önceki söhbətimizdə ki, böyük kiçik yeri bilmək lazımdır. Kiçikliyi göstərib, böyüyünə saygı duydular, sağ olsun. Mən böyükləri kimi, bacıları kimi hər zaman yanlarındayım. İkisini də öpürəm.